Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmün əhl-i beytə səhablərinə olsun. Uca Allah təala bizi ailəmizi qorusun. Baxın, gözəl bir dua, dua-i istiftahi. Yəni namaz qılmamışdan əvvəl, Fatihadan əvvəl oxunan dua, ik kürəkətdə oxunur. Yəni möhtəşəm bir duadır. Yəni bunu bilən insan deyə bilər. Çünki Fatihadan əvvəl istiftaq duası vacibdir, amma oxumaq nədir? Gözəldir. Deyil ki, e, rivayətdə bir nəfər Peyğəmbərimiz sallallahu əleyhi və səlləm belə dediyini eşitdi. Bir nəfər belə Allahu əkbərü kebira. Yəni Allah ən böyükdür. Allahu əkbərü kebira. Vəlhamdülillahi kəthira. Ona çoxlu həmsənalar olsun. Və subhanallahu bu kəratən və asilə. Subhanallah, yəni uca Allah təala noksanlıqdan pakdır. Subhan bu kəratən və asilə. Yəni səhər axşam subhanallah, yani subhanallah deyirəm. Peygamberimiz sallallahu aleyhi ve sellem dedi ki: "Men ilqail hadi kelime." Bu kelməni kim dedi? Qadra cümlel qub. Binəvə hadi yarosta mən dedim. Dedi acibtu laha. Çox təəccübləndi. Futihat laha abwabus sama. Bu kəlmələrə görə səmanın qapıları açıldı deyir. Subhanallah. Yəni Fatihedən əvvəl bu duanı bilən oxusun. Çox rahat Allahu akbaru kebira vəlhamdülillahi kəsiira. Və subhanallahi buqratan və asila. Çox rahat bir nədir? Duadır. Baxın, həmçinin çox gözəl bir fayda. Səcdə edənlər sevinsin. Yəni namaz qılanlar. Eee, "Məmin 'abdin yasjudu lillahi səcdə." Ata-ül Xurasani rəhməhulləh deyə ki, ondan gəlir. "Məmin 'abdin yasjudu lillahi səcdə." Bir kul Allah'a səcdə edərsə, fi fi buqatin muqala. Yəni hər ansa bir yer üzərində. Şahidət, i̇l şahidat lehu yawma kıyamet kıyamet günü həmin yer onun üçün lehinə şahid olacaq ki, Allah onu namaz qılan gördü, falan yerə falan yerdə. Ve bəkət aleihi yawma yamut və ölən gün isə də yer onun üçün ağlayar. Nəyə görə? Çünki orada Allah'a səcdə edirdi, subhanallah. Yəni görün mömin üçün nə qədər faydalıdır bu həyat. Baxın deyir ki, Sufyan savri, "Mən la'ib bi umri", kim ömrüylə oynayarsa, yəni boş sərf edərsə, dayya ayyame harsi. Əni, əkindən sonra o biçim gün nəyəyər? Artıq zay etmişdir. O da nədir? Əlbəttə ki, qiyamət günü. Nə demə Əyyəm hasadı, qiyamət gün peşman olar ki, heç bir əməlləri yoxdur. Ömrünü nəyə keçirdi? Boş işlərə. Subhana Allah. Allah'ım, sen bizim sonumuzu gözərlə, dualarımızı qəbul elə, dünyasını dəyişən valideynlərimizə məkanı cənnət elə. Allah'ım, sən bizim bu gözəl vətənimizi qoru, məkkir düşmənlərinin hilələrindən, fitnələrindən, fəsadlarından. Allah'ım, sən biz əskərlərimizi qoru, onlara güc, qüvvət ver. Amin.